müəyyən rayonları qaytarmaq hələ Qarabağ qaytarmaq deyil. Bizə bütün çox Qarabağ, Dağlıq Qarabağ içində olmaq şərti ilə bizim torpaqlarımız lazımdır, hamısını. Hələ yaxşı olar ki, Zəngəzuru da qaytarsın. Başqa, Qərbi Azərbaycan da bilirsiniz ki, bizim torpaqlar olub. Onlar bizim torpaqlarda öz dövlətlərini qurdular. Söhbət indi 3 rayondan gedir. Siz 3 rayonun qaytarılmasına inanırsınız mı? Bütün müşahidələrimdə mən onları görürəm ki, bunlar hamısı Ermənistan həmişə danışıqlardan qaçıb, həmişə min oyundan çıxaraq öz havadarlarına güvənib Qarabağı qaytarmaq istəmir. İndi də hər hansı bir rayonu qaytaracağına da inanmıram mən. Mən ermənilərin məkirli xislətini çox gözəl bilirəm müşahidələrimdə. Mən şair Vaqif Nəcəfzadə, Xocalı Sözlərin İctimai Birliyinin deməli, Ana Harayı qəzetinin baş redaktor mavini kimi yazdığım şeylərdə, məqalələrdə mən bilirəm ki, deməli, Ermənistan bunlar hamısı yenə bir oyun olaraq çıxardır. Hələ o rayonlar qaydacaq, qayıtmayacaq, ona da inanmıram. Vaqif müəllim, demək ki, siz necə fikirləşirsiniz? Ruslar Ermənistanı buranların azadlığına qane edə biləcəklərmi? Mən inanmıram. Başqasının, bu mənim fikrimdir. Mən bunların, biz bilirik ki, Qarabağın asarı Kremlindədir. Bunu hamısı bilir. Onun da ki, Ruslar, erməniləri burada özlərinin bir port postu kimi müəyyən Zaqafqaziya Respublikalarına təzik kimi saxlayır, silahlandırır, pullar ayrılır onların silahlarına. Demək olar ki, pulsuz verilir o silahlar. Aha. Siz deyirsiniz ki, deməli, Qarabağın açarı Kremlin əlindədir. Bəs Minsk qrupu ilə müzakirə nəyə gedilir? Gedir, bir çox şeylərə gedirik. Biz Avropa Şurası da deyir, məsələ, görürsən ki, Minsk qrupu da çox şeylər vəd edir. Ancaq bu vaxta qədər nə olub ki? Göz qabağındadır. Olub mu? Yəni, bir qarşı torpaqları bizə qaytarıblardı. Yox. Mən inanmıram. Onlar heç bir rayonu qaytarmaq istəmirlər, bu da bir oyundur. Əgər bizim təzqimiz altında nə isə qaytarsalar, onlar tələb edəcəklər ki, Dağlıq Qarabağı Ermənistanın ya tərkibində saxlamaq və ya ikinci Ermənistan dövləti yaratmaq. Bunların məkirli fikirləri belədir. Yəni siz deyirsiniz ki, bu üç rayonun qaytarılması növbəti bir oyundur. Bir tərəfdən də Minsk qrupunda da bir fayda yox. Bəs nə etmək olar? Bu yaxınlarda biz tədbirlərdən gəlmişik. Deməli, cəbhə bölgələrində, deməli, hərbi hissələrində, en hərbi hissələrində oldu. Və əskərlərin, deyərdim ki, bizim əskərlər əvvəlki əskərlər deyirlər. Siz gözəl bilirsiniz ki, Rusiya imperiyası vaxtı müsəlmanları qoymurdular, silahdan istifadə eləsinlər, öyrənsinlər. Ancaq artıq mən hiss edirəm ki, belə olmasa, özləri verməsələr də bizim güclü iqtisadiyyatımız və güclü ordumuz qarşısında Ermənistan diz çökməlidir. Başqa yolu yox. Vaqif müəllim, bilirik ki, siz deməli Qarabağ barədə müxtəlif poemanın sahibisiniz. Onlar bizim tamaşaçılarla bir şeirlərinizin bir hissəsini paylaşasınız Qarabağla bağlı. Bugün ana vətən çağırır məni. Bugündən səngərlər olacaq yerim. Qarabağı qara duman alıbdır. Ünvanım Qarabağ qalacaq yerim. Vətən qisasını alacaq yerim. Bəla gəlir vətənin başına. Güllə dəyir bacıma, qardaşıma. Yağı düşmən çıxsaydı bir qarşıma, Misri qılıncımı çalacaq yerim, vətən qisasını alacaq yerim. Bugün gözəl Şuşam darda qalıbdır, xalqım qaçqındır, yollarda qalıbdır, Xocalının qanı yerdə qalıbdır, nə qalıb çırağım, nə ocaq yerim,
vətən qisasının alacaq yeri. Nifrətim köçsündə hədsizdir bugün, qaçqınam, köçkünəm, olmuşam sürgün, qaçarsam önündən Azəri türkün, səni tank topundan salacaq yerim, vətən qisasını alacaq yerim. Qoymaram, Qarabağ qalsın əlində, türkülük, alçaqlıq var hislətində, içərəm qanını, didib ətində, Xocalını yada salacaq yerim, vətən qisasını alacaq yerim, ünvanım Qarabağ qalacaq yerim. Çox təşəkkür edirəm, Vaqif müəllimə təşəkkür edirəm.